Postpandemiya dövründə vətəndaşlara göstərilən turizm xidmətlərində yeni norma və standartların, xüsusi yanaşmaların tətbiq ediləcəyi gözlənilir. Bunun üçün turizm şirkətləri və otellər yeni təkliflər hazırlayacaq. Bu təkliflərin qiymətlərə təsirinə gəlincə, bizim yerli mehmanxanalarımız, ələxsus da regionlarda yerləşən, gözəl güşələrimizdə yerləşən mehmanxanalarımız bir çoxları qeyd etdilər ki, təbii iyun ayının qiymətləri daxili turizmin inkişafına təkan vermək məqsədi ilə daha ucuz olacaqdır və endirim konsepsiyasına hamısı arxalanacaqdır. Vətəndaşlarımızı qiymət siyasəti ilə bərabər mütləq və mütləq otelin nə qədər hijyen və sanitariya cəhətdən hazırlığının nə qədər yeni misafirlər və turistlər qəbul etməsinə hazır olduğunu monitoring etməyə çağırıram. Bundan başqa xüsusi karantin rejiminin tələblərinə uyğun olaraq turistlər otelə daxil olarkən ilk növbədə xüsusi avadanlıqlarla onların hərarəti ölçüləcək. Müştəri ilə otel personalı arasında sosial məsafənin saxlanılması təmin olunacaq. Eyni zamanda otel nömrələrindən istifadə edən müştəri oteldən çıxış etdikdən sonra həmin otağa 48 saat müddətində heç kəs buraxılmayacaq. Yalnız bu müddət başa çatdıqdan sonra nömrə təmizlənib yeni müştərilərin istifadəsinə veriləcək. Daha bir yenilik isə müştərilərə təqdim olunan səhər yeməklərində açıq bufetlərin ləğv olunması. Masalar arasında minimum 2 metr məsafənin saxlanılması və sifarişlərin fərdi şəkildə otel personalı tərəfindən qəbul olunmasıdır. Artıq bunun üçün otellər tərəfindən karantin dövründə işçi personalına xüsusi təlimlər də keçirilib. Qonaqlar arasında məsafə üçün yerdə işarələr qoyulub. Hansı ki, otelin qapısından artıq içəri girəndə, foyaya daxil olanda həmin qonaqlar qeyd etdiyim kimi termometrlə hərarətləri yoxlanılır və daha sonra qeydiyyat bölməsinə yola salınır. Və çalışırıq ki, əllə olan təması minimuma endirmək üçün qonaqlardan qeydiyyat vaxtı artıq şəxsiyyət vəsiqələrini falan skan formada onlardan tələb edirik. Otaqda əgər hər hansı bir qonaq check-out edirsə, çalışırıq həmin otağı 48 saat ərzində heç kimə satmaya. Qaydalara əsasən fəaliyyətimizi başlayacaq. Yəni, sosial məsafədir, müştərilər üçün təqdim olunacaq. Əlbəttə ki, bəli, səhər yeməyi və 3 dəfə yemək planını saxlamaq şərti ilədir. Lakin hal-hazırda açıq bufeni hələ ki nəzərdə tutmuruq. Yəni, belə deyək, niyyətimiz var və ümumiyyətlə hazırıq o standarta da, amma əfsusla olsun ki, hal-hazırda hələ ki məsləhət olmadığı üçün biz onu servis etməyəcəyik. Və ona görə də biz alakart menu, yəni individual servisə daha çox yəni qonaqlarımızı dəvət eləyəcəyik. Xatırladaq ki, ötən həftə Real İnterviu-da Dövlət Turizm Agentliyinin mətbuat xidmətinin rəhbəri Kənan Quluzadə bildirdi ki, ölkə daxili turizmin inkişafı üçün Dövlət Turizm Agentliyi və Azərbaycan Turizm Bürosu tərəfindən hazırlanan Macəra Yaxındadır kampaniyası çərçivəsində yerli əhali ölkənin turizm imkanlarından yararlana biləcək. Habelə bütün turizm təklifləri bir arada olacaq. Mətbuat katibi onu da əlavə etdi ki, ölkədə elan olunan xüsusi karantin rejimi bitdiyi gündən bir gün sonra turizm mövsümü açıq elan olunacaq.